Niyə gözlərimdən getmişsən mənim? Şeirin müəllifi Püstə Rəvan. Bir ömür də yandı, son günüm çatıb. Fələk talihimi arayıb atıb. Ah günüm yuxu tək qəlbimdə yatıb. Niyə gözlərimdən getmirsən mənim? At dedim məni də, o günləri də, cavanlıq ömrümün günlərini də, o qərib qəlbimin tellərini də. Niyə gözlərimdən getmirsən mənim? Ah dedin ağa da, qaraya da sən. Sənin üçün bir imiş bənövşə, süsən. Nə biləsən səndən olarmış küsən. Niyə gözlərimdən getmirsən mənim? Boy verir təpəmdən kin küdurətim. Fikir xəyallarla çatmır cürətim. Bu sevgim, bu sevincim, qüdrətim. Niyə gözlərimdən getmirsən mənim? Həya pərdəsini keçmədim bir an. Dünyam qaralıbdı. Dünyam qaralıbdı, yollar çən, duman. O gündən bu günə soyuqdu yuvam. Niyə gözlərimdən getmirsən mənim? Püstə od içində yandı bir ömrü. Dərdkeşi olmadı, soldu bir ömrü. 100 ildə yaşasa, qalsa bu ömrü. Niyə? Niyə gözlərimdən getmirsən mənim? Niyə gözlərimdən getmirsən mənim?